millət, hər vaxtınız xeyir. Bu günləri demək, mövzumuz nədən ibarətdir? Maşının motorunun yağını dəyişirəm, bir də kartla yağını dəyişəcəm. Bundan qabaqki videoda demək, ancaq yağını dəyişmişdim kartlanın. Filtrə toxunmamışdım. Bir dənə çöldəki filtri dəyişmişdim. İndi amma hər ikisini artıq dəyişməliyim. Yəni kartlanın içindəki filtri də dəyişməliyim. Ona görə dedim, çəkim sizlərlə paylaşım. Prosedur necə olur? Harda dəyişmək olar, qiymət nədir falan. Bu haqda sizə qısaca olaraq məlumatlar verəcəm. Deməli, filtrləri almışam. Kartlanın içi filtri, gəlin göstərim sizə. Deməli, bax, burada bu çöl filtrdir. Dəmir filtr deyirlər, baxın bu. Budur. Bir də, bu da içində olur. Kartlanın içində olur bu filtr. Bu da motorun filtridir, standart filtridir. Yəni, bu üçünə 65 manat pul vermişəm. Yağlarım buradadır. Likmoldən istifadə edirəm təbii ki. Buradan da Likmolin reklamı getsin. Bu da motor yağımdır. 5 dənə almışam. 4 neçəsə litr gedir. Bilmirəm, filtri dəyişdiyimizə görə yəqin ki 1 litr də əlavə olacaq. İndi hal-hazırda açılıb, karpka da süzülüb. Motorun yağı da süzülüb. Bir dənə açılsın burada. Baxaq filtri çıxardaq. Mənə maraqlıdır ki, ümumiyyətlə filtr nə vəziyyətdə olacaq. Görüm, istəyirəm biraz böyrünün başını qıra bilsək. İçinə baxarıq ki, filtr nə vəziyyətdədir. Amerikadan gələndən yağını dəyişdim. Ondan bəri yəni filtri dəyişməmişim. İç filtri. Ona görə bilmirəm vəziyyətini. Başqa heç bir şey. Hələ ki süzülməyini gözləyək. İnşallah Elnur usta məsələni həll edəcək. Hal-hazırda açıldı. Yine işıq vurum. Bu kartlanın içi filtrini çıxardıb. Bunlar da açıb. Onu nə görə açıb? Maraq yəqin ki yuyulacaq. Aha. Təmizdir orada. Köhnə filtr. Hanı köhnə filtr? Burada köhnə filtr. Bir dəfə açılıb. Amma burada açılmayıb. Böyük ehtimal Amerikada açılıbdır. Çünki germetika vurulmuşdu paraxodka yerinə. Şimdi Vüsal içəridə təmizləyir içini. Qırıntılar, belə un kimi qırıntılar var idi, maqnitə yapışmışdı. Onu yusun, təmizləsin. Görünür bunu açıb, bunu da yuyub təmizləyəcək. Keçin. Ondan sonra inşallah olacaq qəşəng. Motorun filtrini saxdıq. Burada biraz nəmlənmə var. Onu üzü yaza doğru bir dənə altını təmiz yüzdürək görə hardan gəlir. Millət, bir şeyi nəzərinizə çatdırım. Kartlanın yağının dəyişməsi zəhmət haqqından söhbət gedir. Kartlanın yağının dəyişməsi zəhmət haqqı 30 manatdır. Əgər beyin yuyulacaqsa, yəni kartlanın içi təmiz yuyulacaqsa, o xidmətdə sizsə, onda artıq 70 manat. Bu dedim, qiymətləri deyim, bilin, ona görə gəlin. Çünki hər dəfə belə paylaşanda mənə sual verirsiniz ki, niyə qiymətləri demişsiniz? Ümumiyyətlə xoşlamıram. Çünki bugünkü gün dedim, bəlkə bir aydan, 2 aydan sonra hər şey pahalaşdıqca da məcbur qiyməti qaldırdı. Amma bugünkü günə görə qiymətlər budur. Qiymətlər qalxarsa demək bu video ya köhnəlir, ya da ki, nəsə devalvasiya olub ki, qiymətlər qalxır. Karterin içində burada maqnitlərdir. Bunlar xırda dəmir şeylərini yapışdırmışdı. Qəşəng təmizlədi, səliqəli. Oldu çiçək kimi. İndi yığır yerinə. Filtri falan bağlasın. Filtrlər buradadır. Filtrlər də bağlasın. Yığaq, yağı da tökək. Filtr bağlandı. Karter də bağladı. Prokladkası var idi. Üstünə yüngül germetika vurdu. Bağladı, sıxır. Bundan sonra prosedur bir dənə qalıbdır. Bunu dəyişəcək. O da elə oradadır. Bunu bağlayacaq və salam. Şürüb aşağı yağı süzəcək. Haradasa təqribi bir saat çəkir. Vüsal, 1 saat çəkir bu ümumi prosedur. Təqribi 1 saat çəkir. Yəni gələndə 1 saat vaxt götürün özünüzə. İndi hal-hazırda yağı tökmə prosesidir. Bundan sonra kodlamaq, deyə, erə, elə falan ki, yağ tam yayılsın sistemə. Motorun yağını da dəyişdik.
Onu da baxarıq. Onu da tökək. 4 litr tökəcəyik. 5-i saxlayacaq. Baxaq axırda lazım olsa 5-incini də açıb tənzimləmək üçün yoxlayacaq. Millət, demək qutardıq prosedur. İlk öncə onu deyim, əgər Elnur Usta'nın yanına gəlmək istəsəz, videonun açıqlama bölməsində Elnur Usta'nın nömrəsi yazılır. Videonun açıqlama bölməsi hardadır? Videonun aşağısında demək oxşar sürəsində. Orada vurursunuz video haqqında məlumatlar falan, hamısı oradadır. Elnur Usta'nın nömrəsi də oradadır, oradan əldə edə biləsiniz. Gəlin Elnur Usta'nın xidmətindən yararlanın. Demək 65 manat filtrlər elədi. Qaldı şeyə, adı nədir, yuyulması dedim. 30 manat açıb dəyişmək, 30 manatdır, karpqan yağından söhbət gedir. Əgər filtr yuyulacaqsa, içinin adı təmizləyəcəklərsə, onda da 70 manatdır. Yəni bu bugünkü qiymətdir. Tutalım birdən gedəsiniz, bir ildən sonra kimsə qarşısına çıxar bu video, gələr 70 olmaz 80 olar, yazasınız ki orada qardaş getdik və 80 manatidir. Yəni bunu nəzərə alın ki, müəyyən bir vaxtdan sonra qiymət dəyişə bilər. Əgər dəyişirsə demək nəsə var ki dəyişir. Belə dostlar, indi dəyişdim. Tam hazırdır. Kilometraj falan hamısı sıfırlayacağım. Karpqan yağını 50-60 mindən bir dəyişirəm. 50-60 arasında belə dəyişirəm. İndi 57 min sürmüşdüm, düzdür, amma 50-60 min arasında dəyişirəm. Yağın göstərdiyi kilometraj da o qədərdir. Motor yağını da hardasa 8000-də, elə maşın özü xəbər edir, 8000 civarlarında belə dəyişirəm. Amma 10.000 sürmək olar. Liqin moil özü göstərir ki 10.000 sürmək olar. Başqa da heç bir şey. Bir daha 10 manata dərman aldım, içini başını yuyub təmizləmək üçün. Və sonra bu qədər. Yəni belə nömrə də yazılıb, kimisəcə zəng edib Elnur Usta'dan gəlib xidmətini görə bilər. Gedim də maşının şüşəsinə su töküm, tərpənim. Hələlik özünüzə yaxşı baxın, görüşərik. Yəni sonunda deyirəm, çox maraqlı bir videolar gələcək, çox az qalıb 1-2 aya. Yeni proyekt gəlir, yoldadır. İnşallah sizinlə bərabər bu məsələni həll edəcək. Çox maraqlı olacaq, izləmədə olun. Thank you.